Tələbə qəbulu üzrə Dövlət Komissiyasının mətbuat xidmətindən verilən məlumata görə, yaxın saatlarda hər bir abituriyent komissiyanın internet saytına daxil olaraq imtahan nəticələri və cavab kartının qrafik təsviri ilə tanış ola biləcək. Abituriyentlər imtahanın nəticələri barədə məlumatı həmçinin mobil telefonla 7727 nömrəsinə iş nömrələrinə göndərməklə də öyrənə bilərlər. 2-ci ixtisas qrupu üzrə ixtisas seçimində ümumi balı 150-dən, hər hansı bir imtahan fənnini istisna olmaqla, qalan 4 imtahan fənninin hər biri üzrə ayrılıqda topladığı nisbi balı ondan az olmayan Abituriyentlər iştirak edə bilərlər. Dövlət sifarişli ixtisasların müsabiqəsində ümumi balı 300-dən, hər bir imtahan fənninə üzrə ayrı-ayrılıqda topladığı nisbi balı ondan az olmayan abituriyentlər iştirak edə bilərlər. Ümumi balı 300 və daha çox olan abituriyentlərin ixtisas seçiminə buraxılmaları üçün onların fənlər üzrə cavablarında nisbi bal məhdudiyyəti tətbiq olunmur. 2-ci ixtisas qrupu üzrə imtahanda iştirak etmək üçün sənəd vermiş 23.052 abituriyentdən 718 nəfər imtahanda iştirak etməyib. İmtahanda iştirak edən 22.334 abituriyentdən 34 nəfər imtah qaydalarını pozduğuna görə imtahanından xariz olunub və nəticələri ləğv edilib. Ən yüksək nəticə isə 690 bal olub. Qeydədəki ixtisas seçimi sabahdan avqustun 15-inə də internet vasitəsilə aparılacaq.